13. dua. Allahumma tahhirni fihi minad-danasi wal-aqdar ve sabbirni fihi ala kainatil-aqdar ve vaffikni fihi lit-tuqya وصحبة الأبرار بعونك يا قرة عين المساكين. Ey Allah, məni bugün çirkin əməl və pis işlərdən pak et və belə bir gündə qarşımıza çıxan asan və ya çətin hər bir işə qarşı səbir və dözüm ver. Ey yoxsulların gözlərinin işığı, bugün məni təqvalı və yaxşı insanlarla yoldaşlıq etməyə müvəffəq et.